Qadınların pensiyasına xüsusi əmsalların tətbiqi təklif olunub. Xəzər Xəbər xəbər verir ki, inkişaf etmiş ölkələrin təcrübəsi göstərir ki, qadınlarla kişilər arasında pensiya məbləğində fərqin aradan qaldırılması üçün xüsusi əmsallardan istifadə olunur. Mahiyyət ondan ibarətdir ki, qadınlar pensiya yaşına çatan zaman pensiya kapitalı məxsusi əmsallara vurulur və bununla da qadınlarda pensiya kapitalında artımlar müşahidə olunur. Deputat Vüqar Bayramov təklif edir ki, oxşar praktikadan Azərbaycanda da istifadə olunsun. Millət vəkilinin sözlərinə görə Azərbaycanda da qadınlarda pensiya yaşı tam olan zaman onun xüsusi əmsalla hesablanması pensiya kapitalının artmasına və nəticə etibarilə qadınların daha çox pensiya almasına imkan yaradacaq. Vüqar Bayramov əlavə edib ki, bu eyni zamanda imkan verəcək ki, qadınlarla kişilər arasında pensiya məbləği arasındakı fərq aradan qaldırılsın.